Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. O buna deyir ki, səni yataqda tutdum. Bu ona deyir ki, mən də səni yataqda tutdum. Nə deyəsən, bunların yeri elə yataqdır, da. Bunu başa düşdük, bəs yataq adamlarının televiziyada nə işləri var? Vallah billah, biabırçılıqdır. Bunları televiziyalara niyə buraxırlar? Niyə televiziyaları yataq yerlərinə çevirirlər? Bu sözləri Yeni Sabah, azda tanınmış yazısı publisist Xeyrəddin Qoca deyib. Günlərdir mətbuatda manşetə çevrilən müğənni Nüşabə Musayeva ilə xalası arasında gedən yataq qalmaqalı ənə münasibət bildirən yazısı bunu biabırçılıq adlandırıb. Televiziyaların rəhbərləri, bunları görmürsünüz, eşitmirsiniz. Sizdən başqa hamı görür, eşidir, axı. Sizin əvəzinizə başqaları utanır, başqaları xəcalət çəkir. Ayıb deyil. Məqsədiniz nədir? İnsanları onlar kimi yaşamağa çağırırsınız. Baş tutmayacaq. Millət şərəfli millətdir.